Samuqda artan taxıl sahələrindən məhsul biçininə başlanılıb. Gürcüstanla həmsərhəd olan kəndlərdən başlayan prosesi rayon rəhbəri də izləyib. Samuqda bu sahədə mövcud vəziyyətlə qarşıdakı surətdə. Bu il rayonda 10 min hektardan artıq sahədə dənli bitkilər əkilib. Bunun 6 min hektarı buğda, 4086 hektarında isə arpadır. Düzgün agrotexniki qulluq, vaxtında suvarma, ziyanvericilərə qarşı həyata keçirilən tədbirlər hər hektarın əldə edilən məhsuldarlığını 35 sentnərə çatdırmağa imkan verir. Kombaynlar dislokasiya olunubdur. Hər kəndə əkin sahəsinə görə kombaynlar bölünübdür və bilinir ki, hansı kombayn hansı kətdə işləyəcəkdir. Taxıl daşıyan maşınlar hazırlanıbdır və qərargah daimi olaraq gündəlik nəzarətini həyata keçirdir və hesab edirik ki, bu il taxıl biçinliyi itkisiz və qısa müddətdə başa çatdıracaq. Gürcüstanla həmsərhəddə yerləşən Burunqovaqda başlanan biçin zamanı kənddə 1000 hektar sahədən məhsul götürüləcək. Burunqovaq Samuq rayonunun ən ucqar kəndi olmasına baxmayaraq, burada da yüksək məhsuldarlıq əkin artıq biçini başlayıb, arpa biçini başlayıb. 5 hektar ərazidə torpaq sahəsi əkilibdir və 35 sentner məhsuldarlıq gözlənilir. Biçin zamanı yaranan problemlər rayonda yaradılan qərargah tərəfindən yoluna qoyulacaq. Qərargah üzvləri sahələrdə fermerlərlə görüşür, mövcud çətinliklər yerindəcə həll edilir. Müraciət və təkliflər müzakirə edilir. Fidan Muradlı, Natiq Hüseyn, Ramil Şükürov, Samux.